Təhlükəli yük daşıyan avtomobil nəqliyyatı vasitələri ildə bir dəfə yoxlanışdan keçir. Jurnalistlərə təşkil olunan media turda bu proses icra olundu. Xidmət edici istehsalat sahəsində təhlükəli yükləri daşıyan avtomobillərin texniki müayinəsi, yuma deqazasiya prosesi həyata keçirilir. Hazırda isə biz çənlərin yuyulması prosesini müşahidə edirik. Sənayedə işlərin təhlükəsiz görülməsi və Dağ Mədən Nəzarəti Dövlət Agentliyi sənaye sahələrində aparılan işlərin təhlükəsiz görülməsinə nəzarəti həyata keçirir. Mövcud çatışmazlıqları sistemli şəkildə araşdırır, pozuntuların aradan qaldırılması istiqamətində kompleks nəzarət tədbirlərini həyata keçirir. Həmən o yuyucu başlıqlardan isti su 60 dərəcə selsi temperaturda 5 dərəcə atmosferlə çayın içərisinə vurulur. 10 dəqiqə qutardıqdan sonra su verilişi dayandırılır. Dayandıqdan sonra su axılıb çənə getdikdən sonra 30 dəqiqə ərzində 130 dərəcə buxarla, parla çənin içərisi yuyulur. Yuyulduqdan sonra onun içərisində olan neft, kerosin, yağ qatları hansı ki çənə axıdılır. Axıldıqdan sonra 30 dəqiqə bitdikdən sonra buxar verilişi dayandırılır və yenidən 10-20 dəqiqə ərzində yenidən isti su ilə çən yuğulur. Azərbaycan Dövlət Əməyi Mühafizəsi və Təhlükəsizlik Texnikası Elmi Tədqiqat İnstitutunun laboratoriyalarında isə mütəxəssislər sınayı obyektlərində yeni texnologiyaların tətbiqi zamanı nəzarətin artırılması, təhlükə törədə biləcək halların qabaqcadan proqnozlaşdırılması işləri həyata keçirilir. Biz araşdırma aparan zamanı gördük ki, çox bir nəqliyyat vasitələri, onların kəndləri həm 20 ildən çoxdur onların daşınma o kəndləri və yaxud da qeyri-standart, yəni standartlara uyğun olmayan belə bir kəndlərdir. Ona görə də biz belə bir kompleksi yaratdıq. Yaradandan sonra özümüz indi bugünkü gündə görürsünüz ki, həmən əvvəlki küçələrdə gördüyümüz yanacaq doldurma daşıyan belə bir avtomobillərin sayı faktiki sıfıra bərabərdir. 20 ildən artıq olan o kəndləri praktiki yoxdur. Praktik olaraq şəhərdə siz görməzsiniz. Qeyri-standart olan həmən bu kəndləri görməzsiniz ki, o hansı bir maşındır. Sənayedə təhlükəsizliyin təmin olunması üçün agentliyin və institutun əməkdaşları əsasən elmi-texniki ekspertiza, təhlükəli istehsalat obyektlərində sınaq və diaqnostika, marifləndirmə, normativ-texniki sənədlərin işlənməsi, kompleks nəzarət və ekspertizanı həyata keçirir.